altında qalb sürüyü baxardı. Yəni, yaralı çox idi biz gəstərində, 24 yaşına gəlmişim. İndi içərdə də boynu sınırmadı, yəni çiğiniz adını belir, salmaq yedir. Uşaq üzü əzilir, boynu əzilir, uşaq yaxşıdan bırakırmayırdı, keçdik. Bugün yol nəqliyyat hadisəsinin əsasında 28 nəfər zərərli çəkilmiş, gətirilmişdir. Onlardan 6-sı uşaq, 22-si böyük olub. Gətirilən uşaqlardan birində gətirilən vaxt yolda bioloji ölüm baş vermişdir. 5 uşaqla yardım göstərilir, travmatoloji şöbəsinə yerləşdirilib. Qalan 22 xəstədən də 3 nəfər reanimasiya, 8 nəfər də travmatoloji şöbəsinə yerləşdirilib. Müayinə olunublar, 2 yardım göstərilib. Qalan xəstələr də yardım görsələri ambulator müalicəsini yollayır. Onlardan hansı məsələn ayaq qırıq xəsarət alıb, hansı? Yəni açılan olan xəstələrdən bu sümüyünsünə, kəllə sümüklərinin sinirin olanlar var, burada yerləşdirilib bunlar. Şöbəyə də yerləşdirilən xəstələrdə sahib sümüklərinin sinirin olan var, bazı sümüyün çıxını olan var, yaraları da olanlar bir də ki, əksəriyyət əzilərini. Bütün xəstələr burada qalacaq, yoxsa başqa yerə göndəriləcək? Yox, qəbulən xəstələr bu xəstəxanədə müalicəsini davam etdirəcək. İndi əməliyyatı gedən hansı bir xəstə var? Əməliyyatda olan var xəstədə, başını olan, Bürsəl başını olandır. Dedilər, dalağını çıxardılar məsələn. Hə, əməliyyatda olan var.